Axtafada arvadını yumruq və təpik ilə döyüb öldürən kişi saxlanılıb. Ayaz Məmmədov həyat yoldaşı 35 yaşlı Günel Məmmədovaya aprelin 8-də ağır xəsarətlər yetirib. Qadın rayon xəstəxanasına çatdırılıb, müayinə olunduqdan sonra ailəsinin icazəsi ilə evə buraxılıb. Ötən gün isə halı yenidən pisləşdiyi üçün xəstəxanaya aparılıb, o yolda dünyasını dəyişib, qətlin təfərrüatları araşdırılır.